Ölkəmizin qədim yurt yerlərindən biri. Bir tərəfini mavi Xəzər dənizinin suları yıyan, bir tərəfi yamacı yaşıl ormanlı dağlar olan Dəvəçi. İçində şanlı tariximizin şabran, çıraq qala, kərlilsa kimi ulu izləri olan, xalqımızın qədim adət-ənənələrini özündə yaşadan aranlı dağlı Dəvəçi. Durduğumuz yerin yaxınlığında qədim Şabran şəhərinin arxeoloji abidə yeridir. Yerləşir. Şəhərin qərb hüdudları uzaqda görünən Ərəblər kəndindən də bir neçə kilometr qərbə istiqamətlənir. O Şabran çayının sağ və sol sahillərində yerləşən şəhər uzunsov bir formada Xanızərlı kəndinin ərazisində bir qədər genişlənir cənuba və şimala. Rəhmli kəndinin Bir neçə kilometr aralıqda yerləşən Rəmli kəndinin ıı, aşağı hissələrində məhdudlaşır. Qorunmaz olaq ilə birlikdə şəhərin təxminən 266 hektar ərazisi olduğu güman olunur. Şavrançay sahillərində bir neçə qazıntı arxeoloji qalıntı sahələri var, lakin mütəmadi gələn sel həmin qazıntı sahələrini bir qədər qorlamışdır. Lakin bu gördüyümüz 5-ci qazıntı sahəsi 1 hektar ərazini əhatə eləyib. Və gördüyümüz ərazidə aparılmış arxeoloji qalıntılar nəticəsində təndirxanalar, Azərbaycanın məşhur şairi Xəqanının həbsxanada olduğu yer, metal işləmə təndirxanaları, qala divarlarının qalıqları, su hövzəsinin ehtiyat yığıldığı anbar aşkara çıxarılmışdır. əhəmli kəndi. Qədim Şabran şəhərinin ərazisində yerləşən yurt yeri. Odlar yurdu Azərbaycanın çox yaşayış məskənləri var. Bu məskənlər xalqımızın ulu tarixini özündə yaşadır. Bu gün o torpaqda yaşayan insanlar Bu torpağın daha gözəl, daha uğurlu gələcəyi üçün çalışırlar. Belə yaşayış məskənlərindən biri də Qədim Şarplan torpağının ətəklərində, onun bir addımlığında yerləşən Qədim Rəhimli kəndidir. Rəhimli kəndi rayonumuzun Qabaqçılıq təsərrüfatlarından, kəndlərindən biri olub. Stalin adına kolxoz deyilirdi o vaxt. Milyoner kolxoz olub, rayonun ilk milyoner kolxozu olub. Burda təsərrüfatın müxtəlif sahələri inkişaf elədir. Dərvəhcilik, bağçılıq, arıcılıq, camaat həqiqi mənada 50-ci illərdən başlayaraq firavan həyat sürüb. Rəmli kəndinin çox ke uzaq keçmişi var. Biz Dayandığımız yer qədim Şabran şəhərinin ərazisidir. Rəhməli kəndi, müasir Rəhməli kəndi bir dövrdə yaxın tarixi vardır. Deməli mə budur ki, bu kənddə 4 əqrəbə yaşayıb. 25 oğlu bu kənd, demək Ağaməddi, Ağayarlı, Turablı, bir də ki Hüseynli əqrəbələri. Həmin bu əqrəbələrdən bizim Axsun Rəhməli kəndində də var. Çünki onlarla bizim münasibətimiz həmişə olub və getmişik, gəlməmişik, görüşmüşük qoğumluq əlaqələrimiz var orda. Rəhmli kəndi Azərbaycanın məsələn Goranboy rayonunun rəhmli kəndi var. İndi mən demək bilmərəm o ola bilər Qərbi Azərbaycanda da bu kəndin adı olub, ya məsələn Dağistan tərəfdə də ola bilər. Ancaq hər halik bu 3 e, rayonda məsələn Ağsun rəhmli kəndi, Goranboyun rəhmli kəndi, bir də Dəvətçi rəhmli kəndi var. Bizim kəndin dəqiq tarixini bilən yoxdur ki, neçə əsrin kəndidir. Ancaq qohumluq əlaqələri bu ölkəmizin ərazisində qoğumluq əlaqələri olan yer var ki, bu da Ağsu rayonunun Rəhimli kəndidir. Burada hansı tayfalar, nəsillər yaşayırsa, turablılar, isiflilər, Ağaməmmədlər, Ağayarlılar, o cümlədən Ağsu rayonunun Rəhimli kəndində də həmin nəsil var. Bizim kəndin fərqli cəhəti də bir ondan ibarətdir ki, bu kənddə şəhər adamlar çox azdır. Demək olar ki, yoxdur. Hətta bizim kənddə Məsələn, qapılarda itləri zərbə içə saxlamırlar. Çünki burla, bu kəftə oğurluq deyil, yəni, oğurluq olan şey yoxdur. Bu kəndin böyük inkişafı başladı. 58-ci ildə burada böyük bir fermat içilib, kompleks ferma. Onun yanında böyük bir süni göl yaradıb və orada balıqçılıq da inkişaf etdirilib. Quşçuluq da inkişaf etdirilib. Cəmaatın dolanması üçün çox böyük işlər görülür burada. Mən 5 hektar meyvə bağı salınıb burada. 1400 baş iri buynuslu malqarı olurub, 8000 qoyun olur bu qalqoxun. Arsod bu bir 10 minə yaxın quş olub bu qınqıbatın səxi olub bu qalx olsun. Və böyük tikintilər başlanıb tikilməyə 54-cü ildə, 55 o böyük mədəniyyət sarayı tikilib burada. çay yaxşı xalça kiçik çəkməsi, pirəbədil çəkməsi toxuyurdular. Qadınlar, qabaq qızlarına analar xalça alıb mağazina vermirdilər. Əldə-əl toxunan xalçalar verilirdi. Adları yazılırdı onun üstünə. Hər övladının öz adı yazılırdı. Hələ o xalça onları özləri boyuyurdu, özləri toxuyurdu. Gülistan boyuyurdu, gətirirdi biz üçün həmişə. Anam toxudururdu. Hər övladın adına bir xalça. Bax, Musanın adına, İbrahimin adına, Fruzənin adına, Məəmmətə, Gülcəhanın adına, Gülcəhan adına. hələ bax belə xalçalar toxudurub, həm hələmizə gəyiz. Həm abi, o bizi yoxu, hamı. Sənətçilərdən Əli Məmməd də, dəmirçidir ki, Əli Məmməd kişi 90 il yaşayıb o vaxtlar. Dəmirçilik eliyirdi. Bütün o 7 kənd ara hamı onun üstünə gəlirdi. Xeyr xaq qadınlar mənim bibim, Əsbət bibim olur. Rəhməli kəndə su çəkdirib. Uşurlar su çəkdirib. O vaxtda 30-cu illərdə, 35-ci illərdəndir belə o vaxtlar. Hə, 30-cu illərdə də değirman var idi. Bütün ara kəndlər oradan dolanırdı, çəkdirirdilər də, onun üydürdülər. 80-nin e yaxını yaşım var mənim. İndi görəcəyimizdən, biləcəyimizdən müəyyən şeylər var bu rəhimli kəndində. Yaşlı ağsaqqallar olub, əldən tutan adamlar olub, cəmaətə istiqamət verən insanlar olub, hacılar olub, kərlullaylar olub. Fəreydə verənlər olub, hac musa olub, qalbi, qalban Kəlməd, Təsəm kişi oğulub, Allah rəhmet eləsin. Kəlbəl Məmməd oğlu. Bu adamların səyəsində kənd nəsadmışa çörəylə olub. Bu qala bizim qala. Həmişə bizim qala. Tikmədim özüm qalam. Tikdim ki izim qala. Babalarımızın qurduğu, yaratdığı möhtəşəm qalalar, onların bizə saxladıqları mənəvi dəyərlərdir. Bu dəyərləri dilimiz, torpağımız kimi qorumaq müqəddəs borcumuzdur. Yadıma gələn dövrdə bu kəftə cəmi, çuxuru 25 ev var idi. Keçmişdə bu kəftədə Qarbalaylar olub, haclar olub. Hac musani adını çəkmə onlar. Kalbəkərimi kişinin adını çəkmək olar. Mecnun kişi olub. Mənim öz atam olub, Kalba Məmmədxan kişi olub. Bunlar çox verən, çörək verən insanlar olub. Və qurtud özü də ki, o dövrdə elə mənim yaşımın gələn dövrlərdə bunlar mənim yaşımda qabaq olan insanlardı. Mecnun əmim olub. Bunu bütün mahalla. Əmim... Hə, dedilər ki, bu xozeyindir gedir deyirdik biz də filancaz biz də əhliyalımızın yanına gedirik. Bizi filancaz bəsən tutub saxlayıb buraxmır işlədir, nəyinir. Götürərdi, gələrdi həmin adam. Gətirər çay verərdi, çörək verərdi. Ondan sonra çörək qoyardı olar üçün. Nə lazımsa onu eləyərdi və götüb bir dənə də tanın adam da xeyr. Bir dənə məktub verərdi ki, yəni harda hə sizin saxtaçılarla döyən məktub çıxardı ki, mən filancaz adamyam. Bax belə insanlar olun. Çox təəssüf ki, indi elə insanlar, mən yaşdaşmışam. Öz dövrümüzdə mən mənə çox yax gəlmir. Halbuki indi bolluq dövrüdür, yaxşı dövrdür idi. Şoğrumuz artıb, ondan sonra e, nə tərdə dünya görüşmüş böyüyüb. Amma bu mehribançılığı indi görmürəm. O vaxt çox yaxşı insanlar olub. Galxıb köç eylədi afşar elləri. Ağır-ağır gedən ellər bizimdir. Ərəbatlar yaxın eylər İrağı. Uca dağlar, aşağı yollar bizimdir. Belimizdə qılıncımız girməni, daşıdələr mızrağımın tərməni. Haqqımızda dövlət vermiş fərmanı. Fərman padşahındır, dağlar bizim. Dadal oğlum Yarın qovğa qurulur. Ötər tütək, davlunbazlar vurulur. Neçə qoçuqitlər yerə sərilir. Ölən ölür, qanın sağlar bizim. Bəli. Sağ qalan babalarımız, onların qurup yaratdıqları tarixi abidələr, qalalar, mənəvi dəyərlər bizimdir. Şanlı tariximiz Dünənimiz babalarımızın izi gördüyü işlər elin yadbaşında qalıb. Döväçi bölgəsində rəhimli kəndində yoldaşlarda qalan kişilərdən biri Əhməd Musayevdir. Muharibə dövründən başlayaraq bu kənddə rəhbərlik Əhməd üstəyib. Musayev Əhməd Bu mənim gözümün qabağımda olan işlərdir. Musayev Əhməd elə rəhbərlik edib ki, bu kənddə əsl ağsaqqal olub. Əsl ağsaqqal olub. Bu kəndin istər xeyir işinə, istər o nətər deyirlər, bu indi biz o şərş belə ölmə deyirik də, o işlərə çox yaxından kömək eləyib. Həqiqətən çox kömək eləyib. Müharibə dövründə böyük bir aclıq olub. O aclıq dövründə hamsını əl tutub Cəhddə məsələn tutalım ki, biri küslüdür. Biri küslüdür. Mən gördüklər mi deyirəm. Hökmən onu gətirdi, barışdırırdı. Və onlar da barışdı. Da o elə ağsaqqal idi ki, onun sözündən çıxmaq qatı mümkün deyildi. Bayram günləri bizim məsələn Noruz bayramımız günləri olurdu. Bağ camaata qoşulurdu. Gedərdi evlərdə nə qədər qoca varsa, qadın kişi, hansından bayramda şardı. Allah'ın bir inam olsun. İnsanların elinden tutup. Onun mesela biz bir komşuyam ben ona. Açlık dördü adamlar töklüşürdü yollara gelirdi. Bahşa ketlerden gelirdi. Gelirdi onun kapısına gelirdi. Bir han bacı var idi. Allah rahmet eylesin. Gani gani onu da öyle bacım olur. Bir defa boş kaytarmazdı. Hiç ben onu yedirdirirdi, çörek verirdi. Ondan sonra o evden çık giderdi. Aman aman. Azərbaycanın orta əsrlər dövründə yaşamış məşhur şair Xəqan'ın həbsdə olduğu yerdir. Həbsxana binasının heç bir pəncərə yeri yoxdu göründüyü kimi, bişmiş qırmızı kərpicdən tikilib və əsl həbsxana yerini xatırladır. Xəqani burada həbsxanada olarkən özünün məşhur Həbsiyə poemasını da yazmış və Azərbaycan ədəbiyyatına gözəl bir incisi qoyub yetmişdir. Hər şəhər qalxarı göyə al hilə əfxanım mənim. Qarqolar qanda şəfəğ tək çeşmi gəriyanım mənim. Qurmuşam qəm məclisi yanmış söyüb tək indi bax. Mey susur mənnən mənim şun qanlı mürcanım mənim yüz oyunbazlıq edər narınca oxşar bu pələy nəniyim səfray ilə udlanmasın canım mənim ah oxundar səhər qaldım hədəf etdim şikar ol goşaqurdu ayağından saldı peykanım mənim Göz kimi sardı məni dövrən ki yandırsın həməm. Ah odunla yandı, hisondur oduranım mənim. Ox şür içində ayağımda dəyirman daşına. Qanlı göz yaşımla işlər bu dəyirmanım mənim. Göz içitək böhnət ilə mən dayandım üzüzə. Bağlıdır pandaq kimi zindanda hər yanım mənim. Gündüzüm gəm ilə, gecəm hey Allah Allahla keçər. Dindəməzmi naləmi o oh, hey Sübhanum məni. Hey də qorxun durur bu zindanda mənim hər bir gecəm. Qorxudar məhşər gününü, qorx zindanım məni. Nə zülədi tutdu moruç Məryəm kimi Məryəm sifət Cəbrayildən doğdu İsa Paç vicdanım mənim Şəhərin sənətkarlıq emalxanaları yerləşən ərazidir Ərazidə müxtəlif sənət sahiblərinin yaşadığı və işlədiyi məlum olub. Üzvär durduğumuz hissədə sümüq qalıqları göstərir ki, bu ərazidə yeməxana və yaxud qəssəbxananın olduğu məlumdur. Bizdən bir qədər kənarda qala divarının böyük bürcü görünür. Bürcə yerləşdirilmiş daşların bir hissəsi Şamaxı şəhərində hazırlanıb gətirilib. Yaxın yerlərin bir hissəsində Digər sənətkarlığ sexlərinin və təndirxanaların izləri qalmaqdadır. Qədim Şabran şəhəri ilkin orta təsirlərdə yaranmasına baxmayaraq, bəzi tarixçilər bu şəhərin Eramızdan əvvəl şəhər kimi formalaşdığı haqqında müxtəlif rəylər söyləyirlər. Söylənilmiş rəylər sübut edir ki, Şabran şəhərində ilk yaşayışın Eramızdan əvvəl 5-ci əsrdə olduğu bildirilir. Lakin rəsmi şəkildə qəbul olunmuş məlumata görə şəhərin əsası 5-6-cı əsrlərdə qoyulub. İnşaf eləyən dövrü orta əsrlərdir. Təxminən 9-11-ci əsrlər. Şabran şəhəri Xəzər dənizindən hal-hazırda 18-20 kilometr uzaqda yerləşməsinə baxmayaraq, o ilkin orta əsrlərdə və sonrakı dövrlərdə Xəzər dənizinin şəhərə yaxın olduğundan istifadə edən şabranlar Xəzər dənizindən liman kimi istifadə ediblər. Yəni Şabran şəhəri orta əsrlərin liman şəhəri idi. Bu vətən torpağın Qarağörəndə sıra dağlar kimi duranlarındır. Bir tarix boyunca onun uğrunda özünü tarixə verənlərindir. Qeyri boylanmadan yollara düşən, çimşək kimi çaxan, sel kimi coxan, vücuddan vücuda hər sətti aşan, cəbhədən cəfiyə soranlarındır. Tarixin dilindən düşməz budastan, nəhərlər qazıdır, dağlar qəhrəman. Hər daşı bir yağıt olan bu vətən can vermə sərinə ərənlərin göçəyəm nə desəm ziyadə deyil bu sevgi bir quru ifadə deyil düşməni sən kimi rəyyadə deyil toxum lüləsindən görənlərin O yaxınlarda Rəhimli kəndində Şəhid İlqarə Abbasov adına orta məktəbdə şəhid büstünün açılışı oldu. Bu tədbirdə məktəblilər şəhidlərə olan böyük ehtiram və hörmətin şahidi oldular. kəndimizdən e, Qarabağ döyüşlərində 8 şəhidimiz var, 2 əlil və 2 itkinimiz var. Xalqımız he heç vaxt bu Qarabağ uğrunda gedən döyüşlərdə canlarını qurban verən o oğlanlarımızın heç vaxt yaddan çıxarmır. Onların adlarını həmişə əvəldəşinə çəkilir. O cümlədən Əhmədkinin o nəvəsi, qız nəvəsi Ramin müəllim belə şəxsə hesabına çox da varlı oğlan deyil, çox da imkanlı adam deyil. Sadə bir insandır. O böyük Qarabağ şəhərlərinin ruhuna, xatirəsinə əbədi olaraq Kənd məktəbinə girəcəyində o şəhidin büstünü qoymuşdur. Və həmin o abidənin açılışında İspanın görkəmli alimləri, şairləri, akademikləri, rayonun rəhbərçiləri, Kəndin ağsaqqalları, cəmanları, gəncləri, qadınları hamısı o abidənin açılışının açılmasında çox fəal fəali göstərmiş və öz güc şəklərini həmin o büstün ətrafına qoymuşdur. Şəhidlər bizim fəxrimizdir. Onlar öz canlarını vətən uğrunda qurban veriblər. Gələcəkdə lazım olsa, bəlkə siz böyüyənə qədər bu vətən torpaqları azad olmasa, siz də yəqin onun yolundan qırağa çıxmayacaqsınız. Mən sizi gəlir xoşbaxc gələcəyə Arzulayiram sizə. Arzulayiram ki sizə bu qismət olmasın. Siz böyüyəndə vətən torpaqları azad olmuş olsun. Sizə bu gün yaxşı oxumaq, vətəni sevmək, müəllimlərinizə hörmət eləmək və dövləti qaldı güstərtmək lazımdır. olduğu yurdun elden obadan asıl olmayaraq hər bir kəs vətənini sevməlidir. Bu sevgi olarsa vətəndə bolluq olar, qəlibiyyət olar. Bu kəndin övladı kimi fəxr edirəm ki, mənim də babam bu kənddə böyük nailiyyətlər olmuşdur. İz qoyub keçmişdir. Tanınmış şəxslərindən böyük dostluq münasibətləri olubdu. O cümlədən Ələqə Vahidlə, Səməd Vurğunla çox burda bu rəhümlü kəndində ova gediblər. Çox ə, Səməd Vurğun babamın qonağı olub dəfələrlə. Bir dəfə kitab mağazasına getmişdim. Orada ə, kitabxanada işləyən bir nəfər mənə ilə əlaqə tanıdışdı olan bir nəfər dost dedi ki, "Bəs ə, siz ə, babanız haqqında şeir yazırsınız, onu oxumusan?" Yani ben inanma gözlerime inanmadım. Yani kitabı vergiledim. Yani o hemen kitap Vahit hakkında bildiklerimiz kitabıydı. Başlığında altında yazılmıştı. 197 yılda Gece saat 4 yazmışam. Adını bir tane şiir yazıp benden bir rahmete salam. Devletçi halkından yoktur etirazım. Adlarını bilmirəm. Adbad yazım. Rehimli kendine gittiğim zaman razıyım, razıyam 100%'ınan. Ölkəmizin bütün bölgələrində olduğu kimi, Dövbətçədə də quruculuk, abadlıq işləri bölğənin görkəmini, insanların maddi rifahını xeyirə dəyişmişdi. 2003-cü ildən bəri Dövbətçədə 20-dən artıq yeni sənaye, mədəniyyət, təhsil, səhiyyə və digər əhəmiyyətli obyektlər istifadəyə verilib. 3800-ə yaxın iş yeri açılıb. Yerli Qara Dağların yığılmasın. Kövgərlizə qara ağacların kəsilməsin. Qamənəxan göklü suyun qurumasan. Çaparkən ağ boz atın büdrəməsin. Çalışanda qara polad üz qılincın kütəlməsin. Qadı tanrı sənin amərdə möhtac etməsin. Dədə Qorqud xeyirdua ilə sizdən yeni yurt yerində görüşməy ümidi ilə ayrılırıq.